Elektroensefalografiya müayinəsi uşağa bir zərəri varmı və nə zaman bu müayinəni biz istifadə etməliyik? Elektroensefalografiya müayinəsi şüa deyil və uşağa heç bir zərəri yoxdur. Tam tərsi, bir çox xəstəliklərdə biz həkimlərə diaqnozun qoyulması və müalicənin təyin olunması üçün ən praktik müayinə üsuludur. Elektroensefalografiya müayinəsi bəs hansı hallarda təyin olunur? Əgər uşaq qıcolma keçiribsə, gəlişim geriliyi varsa, hansısa bir epileptik ensefalopatiya düşünülürsə və ya beyin travması keçiribsə, müxtəlif səbəblərdən diaqnozu qoyulmayan baş ağrıları varsa, nitq inkişafında geriləmə varsa, otistik elementləri olan bir uşaqdırsa, hiperaktivlik diqqət əksikliyi sendromu olan bir uşaqdırsa, bu zaman elektroensefalografiya müayinəsini etmək uşağa yararlı olacaqdır. Çünki bəzi epilepsiya növləri var ki, onlar özünü məhz autistik elementlərlə, hiperaktivlik diqqət əksikliyi sendromu ilə, nitq inkişafının geriləməsi ilə, bəzi epileptik ensefalopatiyalar isə ümumiyyətlə qlobal geriliklə özünü göstərir. Bu səbəbdən uşaqların diaqnostikasında istifadə edə biləcəyimiz ən zərərsiz və informativ müayinə metodlarından biridir elektroensefalografiya və əgər uşağınızda sadaladığım əlamətlər varsa, bu müayinəni etdirməyiniz tövsiyə olunur.